Beynəlxalq maliyyə bazarlarında Donald Trump'ın iqtisadi inkişafa dair müsbət açıqlamaları güclü əks təsirə malik olmayıb. 2018-ci il ərzində ümumdünya məhsul artımında 2005-ci ildən etibarən ən yüksək səviyyəsinə çatıb. Bu, hökumət hakimiyyətinin ilk 2 il ərzində tarixdə ilk dəfə olaraq planlaşdırıldığından yüksək inkişafa nail olub. İnkişaf bazarlarında da proqnozlarını üstələyir, deyə ABŞ prezidenti Donald Trump Twitter hesabında paylaşıb. Trump'ın fikirləri isə maliyyə bazarlarında dalğalanmaya təsir etməyib.